Dəyərli həmvətənlər, şəkildə gördüyünüz bu general leytenant Müdafiə Nazirliyinə yeni təyin olunmuş maddi texniki təminat şöbəsinin rəisi Nizam Osmanovdur. Həmin Nizam Osmanov bugün ordunu yiyib talayanlardan biri. Bu şəkildə gördüyünüz isə Nizam Osmanovun qızı Elya Osmanovadır. Hal-hazırda Amerikada yaşayır. Görürsünüz şəkillərdən gördüyünüz kimi Amerikada kef çatdadır. Atası general leytenant da ordudan pulu talayırlar. Digər o biri məmurlar kimi göndərir qızına. Qızı da görürsünüz ki, Amerikada kef çəkir. Bugün ordumu isə şəhid verir. Heç nə bu qızın zadınadır, nə də atasının zadınadır. Oyan ay millət, Amerikaya göndərirlər pulları. Bəli dostlar, gördünüz ki, general leytenantın qızı Elya Osmanova Amerikaya atasının göndərdiyi pullarla beləcə xaricə oğlanlardan şəhidlərimiz bugün isə Azərbaycan anaları özü yaxşı şəkildə. Nə demək olar dostlar, haqqımızı tələb eləməyəndə baxım belə olar. Məmurlar bunları göndərir Amerikaya, Avropaya, halda məxsus sədəflər bax belə məmur övlatları tərəfindən alamadır. Bəs də Azərbaycanı nə vaxta kimi susacaqsın, nə vaxta kimi səbir edəcəksən bu zülmlərə. Oyanmağa vaxtı deyil. Aklımız tərəf olur. Babalarımız olur. Şəhid olur. Bunların heç vezinədirmi? Bu general leytenantın qızının heç vezinədirmi? Bugün Azərbaycan oğlu, Azərbaycan əskəri şəhid olur. Əlbəttə ki, yox. Çünki vezlərdən deyil.